bugünkü gün çox geniş istifadə olunur skan edici mikroskoplardan ki, milyonlarla dəfə böyütməklə molekul səviyyəsində və ya digər maddənin bu digər predimeti tədqiq eləməyə bizə imkan yaradır ki, məsələn, o vaxt hələ mən onu MSK mikroskopuna aparmışdım. Bu göl yoxdur, Trikaronanın yanında. Trikaronanın yanındakı göldən və qanlı göldən bir çamadan tapmışdılar. Miyedi parçalamışdılar. Bir hissəsi buradaydı və öz salafanı bükərək çamadana qoymuşdular. Həmin onun büküldüyü salafanla və salafanın da büküldüyü ipi mən tədqiq eləmişim. Özə bu mikroskopun altında. Nə ilə? Şəxsin evindən rulon tapılmışdı və miyedin büküldüyü rulon. Onların kəsmə xəttinə görə tədqiq edir. Ki, bu bundan ayrılıb, bundan kəsilib yoxsa yox. Bir o, bir də evindəki şpagat deyirik də. Şpagat ipi ilə meydin büküldüyü, bağlandığı şpagat ipi. Yəni, qəti müsbət rəyə gəlmişdi ki, o rulon, həmin rulondan kəsilib, ip isə həmin onun evində olan yumaqdan kəsilib.